Ve Gözel Hanım'ın kadrları gördüm. Eyni hisleri ben de yaşadım. Düzdür. Ben biraz utandım. İşe hela ne kadar dedim ki özümü saklayayım. Bazen vatan sevinci, vatan kederini bir arada taşımak. Milli Qəhrəman Polis Mayoru Əmmoğlu Şahla Şükürovun ucağından tanıyır kardeş reis madini. Onun mezarını, dağılmış mezarını ziyaret edelim. Sevindim ki ruhu şardı. Sevindim ki gelin bacımın ruhu şardı. Kardeşi gelin mezar üstüne. Sökülene, kırılanı dağıtma olar. Vətənlə doğulur, insanı da yeniden yaratma olar. Ama vətənimizin bütövlüyü sağlanır. Bak bu gazilerimize, şehitlerimize, şehit ailelerine borçluyuk ve yaşasın Azerbaycan, yaşasın bizim prezidentimiz, yaşasın halkımız. Büyük bir sevinirik ki torpağımıza geliriz. Çok sağ olun, var olun. Ben de bir kəlbəcərli kimi yine derim. Beni tanıyanlar bilir, ülkemiz de bilir. Hayatımı elə ilk Zəvrayilə koymuşam. Ağdama, Füzuliyə 4. Kəlbəcəri getdim. Elə işğaldan azad olanda hərbçilərin yanında olmuşam. Yani belə də silahdan da sonra mənəvi dəstək olmuşam. Yani incəsənət adamları bilir. Belə deyək, hər birimiz Azərbaycan xalqı olaraq hərbiyyətçilərimizin yanında olmalıyıq. Şəhid ailələrinin, qazilərin qulluğunda durmalıyıq. Ömür boyu. Biz belə olsaq, bir olsaq, bir daha düşmən bizə heç ne eləyə bilməz. Xalqımıza bir